Burak Asmazoğlu'nun çarkı kendidir. Kent sakinlerini narahat edilen problem. Bu kentin 300 hektardan çox örüş yeri olub. Yəni torpaq islahatları həyata keçirilərkən cəmaatın torpaqlarından kəsib örüş yeri kimi xeyli 300 hektardan çox yer saxlayıblar. Və nəticə bugünkü günə görə budur ki, indi həmin örüş yerləri də satılıb və cəmaatı öz mal qarasını saxlamağa nə yeri var, nə yurdu var. Deməli, bircə burada deməli bu boyda balaca bir yerdə 40 hektar adı ilə veriblər. Burada bu kəndin həm stadionu, həm zibilxanası, həm hətta qəbristanlığı, buyurun baxın. Yəni hamısı bir də bu balaca bir ərazidə yerləşdirib adını da qoyublar ki 40 hektar sizə örüş yeri vermişik. İndi cəmaatın özü. Özdə bu 40 hektarın içində ki bu dəqiqə indi dəqiq bilmirəm neçə hektarını tutub. Bu tutan şəxs həmin bu kəndin Ağsaqqallar Şurasının sədridir. Əgər Ağsaqqallar Şurasının sədri bu hərəkət eləyirsə başqasından nəyi gözləyək? Bu da ki aydın məsələdir ki bu hansısa məmurların xətti ilə bu belə verilib. Amma bu cəmaatın ondan ümumiyyətlə xəbəri yoxdur. Həmin o alan adamın heç bir dənə qoyunu da yoxdur. Amma bu qədər əhalinin mal heyvanı qalıb elə o bucaqda bucaqda göz qabağındadır. Bu da heyvanlar burada görünür. Elə bu 1-3%-dır. Hə, qalan mallar hərəmiz qapımızda nə bilim orada burada saxlayırıq da otordan tök qabağına. Hə, bununla biz hana gidəcəyik? Bunu burada əhalinin sırf bu böyük bir təxribatdır dövlətə qarşı qaldırmaq əhalini. Bu kimin işidir? Biz bilmirik. Hərə bir cür söz işlədir. Heç nə də bilmirik ki hara dərdimizi deyək. Kimə müraciət eləyək? Biz də ona görə sizi çağırmışıq. Siz bizə yol göstərin ki jurnalistsiz, müxbirsiz. Hara müraciət eləyək ki bizim bu problemimiz həll olunsun. Yer tapmırıq. Cavan oğlu uşaq işsizlikdən gedir hamısı bu. İdman kompleksi. Hamısı bizim kənd torpaqlarının, örüş yerlərin qıraq kəndə satılır. Qalan hissələri. Burada bir xeyli adamlar yığılıb. Etirazlarını bildirirlər. İndi düzdür bələdiyyə və kənd səviyyəti ilə danışacağıq. Amma yəni bu məsələ, problem budur. Mən həmişə qeyd eləmişəm ki, kəndlərdə, şimalın kəndlərində bütün örüş yerləri satılır. Müxtəlif şəxslərə, mal qarası olan, olmayan. Dövlətin bundan xəbəri yoxdur, heç kimin xəbəri bundan. Yoxdur. Da 2 inək saxlama, 10 qoyun saxlama. Nə qarım mən, iş yerdə yox. Neyim? Hara müraciət edeyim mən? Kimə gedim deyim dərdimi? Gedib kimə də müraciət edib, gəlib cavan oğlu, biz qarib qolumuzu qandalıb, pay basırlar içəri. Əslində nə qədər buranın örüş yeri var bu kəndin? 500 hektar Çarxın Xanlıovanın örüş sahəsi var. Ondan 140 hektarı Xanlıovaya düşür, 360 hektarı bizə düşür. Hamısını başqa-başqa yerlərə satıblar. Bizi satıblar deyib, qəbirstanlığın diqarında bir kət torpaq.